bilirsiniz, bugün biz dünyaya baxanda, bəşəriyyətin halına baxanda sanki dünyamız bəşəriyyət ağlını və başını itiribdir. Və bugün dünyamız çox ciddi böhranlarla üz-üzədir. Qətllər artır, müharibələr artır. Hərdən oturub fikirləşsən ki, insanlar nəyi bölə bilmir. Yəni həyat çox qısadır bir tərəfdəndir, amma buna baxmayaraq biz daim qarşı durmaları, müharibələri, var dövlət uğrunda savaşları müşahidə edirik. Siz mənə bu sualı verərkən, təbii ki, Quranın bütün surələri möhtəşəmdir, gözəldir, amma Quranda bir Əsr surəsi var. Və mən yenidən bu ayəni xatırladım. Orada bir neçə mühüm məsələ var. Yəni Allah Taala vel asr, estağfirullah, yəni axşam çağına and içir. Qısa olduğuna görə burada da bir hikmət var görünür. Yəni illellezine amenu ve amilus salihat ve tavasav bil haqqi və tavasav bis sabr. Baxın, bəşəriyyətin nicatı məhz bu üç məsələdədir. Yəni iman gətirmək. Çünki iman gətirməyən insan çox təhlükəlidir. Və o heç vaxt mənəvi baxımdan rahat ola bilməz. Çünki Allah'ın tanımayan insan həmişə gərgin içindədir. Və demək, tavasav bil haqq və sabr, bir-birinə haqqı və səbri tövsiyə etmək. Çünki həqiqətən də səbir çox önəmlidir. Bilirsiniz, Allah Taala'nın hikmətləri o qədər çoxdur ki, bəzən insan çox belə rifah halında yaşayanda özünü o qədər də yaxşı hiss etməyə bilməz. Bilməyə də bilər. Çünki bizdə belə bir bəzən fikirlər var. Mən gənclərlə görüşdə də bunu deyirəm. Müasir dövrümüzün insanı çox istehlakçı insandır. Həyat bizə belə təqdim olunur ki, yeyin, için, gəzin. Biz bu həyata yalnız yemək üçün, gəzmək üçün, əylənmək üçün gəlmişik. Amma əslində isə bugün siz bir sevgini, saf məhəbbəti trilyonlara ala bilməzsiniz. İnsani münasibətləri. Sizin çox pulunuz ola bilər, amma hörmətiniz olmaya da bilər. Ona görə də bugün hər şey maddiyyatla ölçülmür. Birinci biz çalışmalıyıq ki, bir daxili harmoniyanı yaşayaq, barışıq yaşayaq. Mən bunu bir neçə dəfə demişəm. Məşhur, çox belə məşhur bir alimlərin fikri var. Deyir ki, təbii ki, bunu başa düşmək üçün mənəviyyat əhli olmaq lazımdır, hal əhli olmaq lazımdır.